Kəlbəcər rayonuna Gəncə Toğanalı yolunu Ömər aşırımından keçməklə yol çəkiləcək. Artıq 2 aya yaxındır ki, layihə üzərində iş gedir. Layihə Azərbaycan və Türk əli mütəxəssislərin iştirakı ilə hazırlanır. Bunu Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin sədri Salih Məmmədov 2020-ci ildə yerinə yetirilmiş işlər və qarşıda duran vəzifələr mövzusunda keçirilən brifinqdə bildirdi. Orada yəni dönmə bucaqları nəzərə alınmaqla o yüksəkliyə qalxmaq üçün biz çox önəmli yol gedişləri eləməliyik. Ona görə də biz məcbur olduq ki, əvvəlcə nəzərə aldıq 13-cü kilometrdən Toğana Kəlbəcər yolunun tunel şəklində Ömər zirvəsinə qalxmadan tunelin uzunluğu gəldi 12 kilometr çıxdı. Bu da 12 kilometr tunel birdən çox böyük vəsait tələb eləyir. Biz məcbur olduq Ömər zirvəsində gedişi serpantinlər şəklində 5 kilometr artırmaqla tunelin 6 kilometr 500 metrə endirmək uzunluğunu və həmin hissədən yenə çıxmaq və bunun üstündə də artıq işləmişik, layihə hazırdır, ölkə başçısına təqdim olunacaq və bu işin tikintisində iştirak edən şirkətlər təyin olunacaq və tezliklə bu ilin, yəqin ki, mart ayından o yolun tikintisinə başlayacaq. Salih Məmmədovun sözlərinə görə adı çəkilən yol birinci texniki dərəcəyə uyğun olaraq tikiləcək.